İsrailin təhlükəsizlik və hüquq mühafizə orqanları blockchain əsaslı bull market proqnoz platformasının fəaliyyəti ilə bağlı ciddi narahatlıqlarını bildiriblər. Today Press TV Maarif nəşrinə istinadən xəbər verir ki, platformada məxfi məlumatlara çıxışı olan şəxslərin müharibə və İran ətrafındakı diplomatik proseslərlə bağlı mərcilər edərək külli miqdarda gəlir əldə etdiklərindən şübhələnilir. Narahatlıq İsrail təhlükəsizlik zabitinin və ya ona yaxın şəxslərin İranla münaqişənin mümkün inkişafına mərc edərək sərvət qazana biləcəyi barədə məlumatlardan sonra artıb. Bull market istifadəçilərə mədəni tədbirlərdən tutmuş, hərbi və diplomatik qərarlara qədər geniş mövzular üzrə bəli və ya xeyr cavabları ilə mərc etməyə imkan verir. Medianın məlumatına görə platformada mərc dövriyyəsi ötən ilin dekabr ayında 8,3 milyard ABŞ dollarını ötüb. The Guardian qəzeti mümkün insider ticarətinə işarə edən şübhəli davranış nümunələri göstərən onlarla hesab müəyyən edib. Məsələn, bəzi istifadəçilər ABŞ prezidentinin qərarı rəsmi şəkildə açıqlanmadan bir neçə saat əvvəl Venezuela lideri Nicolas Maduro'nun həbsinə mərc edərək $400,000 çox qazanıblar. Digər bir nümunədə isə Volodymyr Zelenski ilə Donald Trump arasında keçirilən görüşlə bağlı mərclərdən təxminən $154,000 gəlir əldə edildiyi bildirilir. Təhlükəsizlik mütəxəssisləri vurğulayırlar ki, bu tip platformaların əsas riski digər oyunçuların maliyyə etkiləri deyil, dövlət sirlərinin açıqlanmasına birbaşa iqtisadi stimul yaratmasıdır. Əlavə narahatlıqlar real məlumatların mənfəət məqsədi ilə manipulyasiya olunması ehtimalı ilə bağlıdır. Artan risklər fonunda ABŞ-də qanunvericilik təşəbbüsləri artıq gündəmdədir. Konqresdə seçilmiş vəzifəli şəxslərin və onların köməkçilərinin qeyri-ictimai məlumatlardan istifadə edərək proqnoz bazarlarında iştirakını qadağan edən qanun layihəsi təqdim edilib. Layihə müəllifləri bildirirlər ki, bu hallar proqnozlaşdırma fəaliyyəti deyil, vəzifə səlahiyyətlərindən sui-istifadə kimi qiymətləndirilməlidir. Namiq Abbasov, Today Press TV.